Gürcistan'dayız, Zugdidi şehrinde, Botanika bağında, Toyota Camry'nin test drive'ından sonra tanışlığı olacak. Bizim için de yeni bir avtomobil hazırlanır ve maraqlı bir çekiliş etmeye çalışacağım. Baxaq görək bu yeni avtomobilde neler değişir, köhnə avtomobiller. Müqayisə edəcəyik. Let's start. Dünəndən araşdırıram ki, avtomobilin bu ön hissəsini Yapon texnologlar, Yapon mühəndislər nəyə oxşadıb? Məlum oldu ki, çəkic başlı Akula'ya bənzədiblər. Tam bir bənzətmədir. Ön hissəsi tam ona bənzədilib. Avtomobilin 9-cu nəsil Toyota Camry olduğunu qeyd etmişik. Toyota Camry avtomobilləri artıq 39.900 dollardan başlayaraq Toyota Bakı, Toyota Abşeron və Toyota Gəncə mərkəzlərində rəsmi dealer tərəfindən satılır. 10 il 160 min kilometr zəmanətlə satılır. Və bu avtomobilləri tövsiyə edirəm ki, elə rəsmi dillərdən əldə edək. İndi yəqin ki, çoxları yazır ki, bu maşın artıq çoxdan Bakıda var. Bəli, var. Bu Çin versiyasıdır və bizim bölgə üçün tövsiyə olunmur, zəmanət də verilmir. Bəs bu avtomobilin hibrid və benzin texnologiyaları arasında fərq nədir? Benzin 2.5 mühərrik avtomobil 204 at gücü ilə təmin edilib. Hibrid isə 227 at gücünə çatdırılıb, o da 2.5 hibrid texnologiyasıdır. 5-ci nəsil texnologiyadır. Yapon mühəndisləri bu maşını ən üstün texnologiyalarla artıq təmin ediblər. Nəhayət yeni Toyota Camry şüşənin arxasında yerləşmək bizə də nəsib oldu. Və məlumat üçün deyim ki, bu avtomobillər Yaponiyada istehsal olunur. Yəni Azərbaycan segmenti üçün nəzərdə tutulub. Yəni bu deməkdir ki, yol şəraiti və digər məsələlər hamısı araşdırılır və məhz bu region üçün nəzərdə tutulur. Təmiz Yapon istehsalı. Bax bu modellərdir ki, rəsmi dillərlərdə bu satılır. Və Çin avtomobilləri deyiliksə, onlar Çində istehsal olunandır. Bizə isə Yapon keyfiyyəti lazımdır. Ona görə də biz çalışıb bu avtomobillərə üstünlük verməliyik. Və bu avtomobilin daha bir təhlükəsizlik sistemi bu modeldə aktivləşdirilib. Nədir bu təhlükəsizlik sistemi? Biz şüşən arxasında hərəkət ediriksə, deyək ki, qarşıda maniyə var. İki piyada, sağda, solda maniyə var. Avtomobil bu maniyəni dərhal hiss edir və qeyd edim ki, bu funksiya yüksək komplektasiyalarda mövcuddur. Maniyəni hiss edən kimi dərhal sürəti azaldır və siz toxunmadan sükan sağa, deyək ki, soldakı maniyə daha yaxındırsa, sağa hərəkət edir. Soldakı maniyəni dəf etmək üçün sağ yaxındırsa sağa, yəni sola hərəkət edir. Yəni, hər ikisinin arasından özü nizamlı şəkildə keçə bilir. Azərbaycan segmenti üçün uyğundur, çünki bizim piyadalarımız çox təhlükəli hərəkətlərlə bəzən sürücüləri çıxılmaz vəziyyətdə qoya bilirlər. Hibrid texnologiyasını Yapon mühəndisləri yenə də təkmilləşdirib və
at gücünü artırmaqla avtomobilin ürəyini daha da genişləndiriblər. Qiymətlər fərqlidir. Sadə komplektasiya, full komplektasiya. Azərbaycanda yaxın günlərdə rəsmi satışlar başlayır. Düzdür, artıq Çin versiyası Bakıda görünməkdədir. Amma mən bir daha Toyota ilə birlikdə gördüyümüz işlərin nəticəsi olaraq deyirəm ki, Çin versiyası tövsiyə edilmir. Çünki Çin versiyasına Toyota dilleri tərəfindən rəsmi zəmanət verilmir. Və rəsmi zəmanət olmadığına görə də siz gələcəkdə ciddi problemlərlə üzləşə bilərsiniz. Məsələn, hibrid texnologiyasında hər hansı bir problem yaransa, ən azı 5000 manatı və daha artığını gözünüzün qarşısına gətirin. Amma yəni Çin versiyasını aldığınız halda siz demək olar ki, heç bir zəmanətlə üzləşməyəcəksiniz. Ola bilsin, sizə şifahi şəkildə deyəcəklər bunu ki, zəmanət veririk. Amma bu ağır bir zəmanət olmayacaq. Ola bilər, aparıb qəliblərini dəyişərsiniz, nəsə yüngül bir dəstək göstərərlər sizə. Amma bu, sizin bildiyiniz, belə deyək də, zəmanət olmayacaq. Bu nə bitkisidir, bilmirəm. Maraqlı bir şeydir. Bizim nəyə oxşuyor? Armuda da oxşuyor, əncirə də oxşuyor. Nəsə, öyrənərik nədir, amma bunlar Toyota Camry-lərdir. Yeni və yenidən bir il əvvəlki istehsal olunmuş avtomobillərdir. Bir çay kənarındayıq. Yolsuzluq şəraitində də bu maşınları idarə etdik. Və indi bir balaca dincimizi alıb, sonra yolumuza davam edəcəyik. Yəqin ki, avtomobilin rəngi ilə bağlı da suallarınız olacaq. 8 rəngdə yeni Toyota Camry təqdim olunur. Və bu 8 rəngdən 4-ü tam yeni rəngdir. Belə deyək, mis rəngi var, qaranın müxtəlif çaralları var, yaş asfaltın müxtəlif çaralları var və siz rəsmi dillərlərə yaxınlaşıb öz zövqünüzə uyğun rəng seçə və sifariş verə bilərsiniz. Toyota Camry yeni dizaynı ilə həm də diqqətimizi çəkir. Nədir bu diqqət çəkən məqam? Avtomobilin yüksək komplektasiyaları təmiz dəri işləmələrlə işlənib. Oturacaqlar, sükan idarə etmə mexanizminin ətrafı və s. Eyni zamanda sükan özü. Multisistem yenilənib. Ekran görüntüsünü görürsüz. Ekranın həcmi böyüyüb və daha diqqət çəkən bir formaya düşüb. Avtomobildə ümumiyyətlə səssizlik məsələsinə Yapon mütəxəssisləri daha çox diqqət çəkiblər. Avtomobil daha çox asfalta yapışan bir obraz yaradır insanın yaddaşında və biz burada sükan idarə etmə mexanizmindən, klimat kontrol sistemindən, müxtəlif interyer yeniliklərindən danışa bilərik. Möhtəşəm bir diqqət çəkən məqamlar burada var. Əlavə olaraq avtomobilin rahatlığını mən qeyd etmək istəyirəm. Rahatlıq həm də sürətə olan münasibətdə tormozlanma məsələsində özünü göstərir. Məsələn, sürəti daha operativ, daha çevik yığır. Biz bunu bir neçə yolda test etdik. İstər yolsuzluq şəraitində, istər normal asfalt yolda avtomobilin səs məsələsinə də diqqətimizi yönəltdik. Mənə elə gəlir ki, akustika möhtəşəmdir. Ümumiyyətlə, Toyota Camry-nin ən yeni versiyası idman görünüşü bağışlayır, yəni sport təsiri bağışlayır. Yəni, bunu ilk baxışda da biz görürük. Amma istənilən halda biz bunu elegant maşın adlandıra bilərik. Burada maraqlı bir yenilik var. Arxa buracaqda qoltuq altı deyirik biz. Dişrək altı. Açılıb bağlanandır, daimi deyil. Amma elektron ödədə idarə olunur. Oturacaqları, havanı və s. Hamısını buradan idarə edə bilərik. Bu qoymaq üçün də yer var. Və suyun da
Toyota'nın bize təqdim etdiyi sudur. Yeri burada. Qiymətlər fərqlidir. Sadə komplektasiya, full komplektasiya. Azərbaycanda yaxın günlərdə rəsmi satışlar başlayır. Düzdür, artıq Çin versiyası Bakıda görünməkdədir. Amma mən bir daha Toyota ilə birlikdə gördüyümüz işlərin nəticəsi olaraq deyirəm ki, Çin versiyası tövsiyə edilmir. Çünki Çin versiyasına Toyota dilleri tərəfindən rəsmi zəmanət verilmir. Və rəsmi zəmanət olmadığına görə də siz gələcəkdə ciddi problemlərlə üzləşə bilərsiniz. Məsələn, hibrid texnologiyasında hər hansı bir problem yaransa, ən azı 5000 manatı və daha artığını gözünüzün qarşısına gətirin. Amma yəni Çin versiyasını aldığınız halda siz demək olar ki, heç bir zəmanətlə üzləşməyəcəksiniz. Ola bilsin, sizə şifahi şəkildə deyəcəklər bunu ki, zəmanət veririk. Amma bu ağır bir zəmanət olmayacaq. Ola bilər, aparıb qəliblərini dəyişərsiniz, nəsə yüngül bir dəstək göstərərlər sizə. Amma bu sizin bildiyiniz, belə deyək də, zəmanət olmayacaq.